Frank Sinatra romantik ifa stiliyle meşhurdu. Onun ifasındaki mahnılar estradanın caz ve swing janrlarının klassikleri sırasına dahil olmuştu. Sinatra 1940-cı illerin əvvəllərində musiqi kariyerasına başlayır və gənclərin sevimlisinə çevrilir. 1954-cü ildə bundan sonra Əbədiyyətə dək filmindəki Angelo Maggio obrazına görə layiq görüldüyü Oscar mükafatı onun şöhrətini daha da artırır. Frank Sinatra 11 Grammy mükafatına layiq görülmüşdü. 1997-ci ildə isə Amerikanın ali mükafatı sayılan Kongresin qızıl medalı ilə təltif olunmuşdu.